öncə, elə Ramazan ayında Şamaxıda onların qonağı olduq. Açdığı süfrəsi, şirin söhbətləri xəyalımızdan silinmədən xoş olmayan xəbəri eşitdik. Elnarə Abdullayeva anasını itirdi. Amma ana dünyası bir başqa dünyaymış. Yox, unutmaq olmur. Peki de bugünden korkurdum. Neyse. Gözlüyoruz ananı Elnarə xanım gelmiş. Ben buna deyirəm ki, Bostan'da iş gör gelmeyesin, kartifeden şeyden gir göçer. Bu maşallah bu yanından gelir. Görsen abi. Ben bu tarafa yollayayım, öyle bile ha. Canım benim, canım benim. Xanım sənətçimiz rəhmətə gedən anasından danışdı. Yas içində olan xanəndə acısını Starlife-la bölüşdü. Canım benim, canım benim. At canı uzallat sana. Ana canana, kurbana sana. Görsen sen bir yanadı, sen de bir yana. Bak bu da benim sözüme bak. Dünya bir yanadı, sen de bir yana. O zaman bir yanı yana Allah şimdi de onu veriyorsun. Bu anla kaçıp gelirsin. Sen de bu yavunum. Ürəklərə rahatlıq gətirən mübarək Ramazan ayı anasını itirən xanəndəyə də sakitlik təsəlli verir. Bu ay çox gözəl yaşayıram. Yəni biz həmişə bu ay çox gözəl yaşamışıq. Biraz mən narahatçılığım özünüz bilirsiniz anam rəhmətə getməklə bağlıdır, amma mənim anam da bu ayı çox sevirdi. Ona görə mən elə biləm ki, ən yaxşı aydı da. Bir dəfə gözümü açandan mən görməmişəm ki, mənim anam orucluqda nəsə yesin. Oruç tutur axıra kimi, maşallah. Həmişə. Bax, biz cavanda, biraz uşaq olanda bağlar vardı, üzüm sahələri. Deməli, bu adam həmişə yaya düşən vaxtlar oldu. Bax, məsələn, mənim həyatımda ikinci dəfə də bu yaya düşür orucluqda. Deməli, mən gözümü açandan bu kərki vura-vura zülüm çəkəcək, Allahın da olsun bunun namazını da çəkəşdiyin. Hələ mən oruc yediyin, orucluqda yemək yediyin mən görməmişəm. Xanəndənin anasının ölümü bizi, Starlife komandasını da kədərləndirdi. Çünki bir il əvvəl o mehriban ananın qonağı olmuşduq. Üz-üzə gələcək. Yaxşı getmə. Ondan sonrasına. Bazı gəlmələr istəyirsə, başqa vaxt gələrlər. İndi sən Allah, mənim işim var, gücüm var, qoy getsinlər evlərinə. Dur, ağa tükətdə o. Bir gündə olsa namazını ötürməzdi, bir gündə olsa orucunu yeməzdi. Allah hamını cənnət eləsin, biz də onun içində. Bəli, o bu ayı çox sevirdi. Onun biz də şahidi olmuşduq. Onun Allah-u Teala dadına çatsın bana. Bu da bir qədərdir, qismətdir. Amma ana dünyası bir başqa dünyaymış. Hələ mən bilmədən, hələmdən deyirlər ki, okursan, yəni anı sağ dedim ki, hə. Təşəkkür edirik sürətə görəm. Əslində, kövrətmək, mən bilmədim sən bizi kövrədəcəksən. Əslində, fikirləşdim ki, istirahətlə bağlı sürət hazırlamışsınız. Bilirsiniz, təbii ki, həyatda heç nəyin qarşısına keçmək olmaz, əl-arxusudakı ölümün. Amma bizi o qədər anam doğrudan da zəhmətkeş böyütdü ki, biz o qədər məsuliyyətli böyütdü ki, bax, indi mən bura gələndə, ümumiyyətlə, bir də görsən, Nicat zəng gəlir mənə, deyirəm ki, pləkanlar qalxıram. Qalxdım, gör, yəni ki, doğrudan da görüm, bu doğrudan pləkanlar qalxır. Qalxanda deyirəm ki, ay Nicat, gərək ya mənim başıma nəsə gəlsin, nəsə olsun ki, ya mən harasa gecikəm, ya da nəsə bir şey olsun ki, mən gəlməyəm. Amma, bax, həmin o anam bizi çox məsuliyyətli böyütdü. Bax, həmin o anam bizi çox qüruru böyütdü, çox qeyrətli böyütdü. Mən bütün anaların qarşısında baş əyirəm. Ümumiyyətlə, mənim bir zəif bir, necə deyərlər, o beynimdə olan bir nöqtə var. O da yaşlı insanlar, bir də uşaqlar. Mən bütün analarımızın, atalarımızın əlindən öpürəm, bağırma basıram və o böyük bir dünyadır ki, o dünyada
insan özünü çok rahat hissedir ki, fikirləşirsən ki, elə bilirsən dünya sənindir. Amma anasız olandan sonra əməlli başlı arxasız elə bir olduğu hiss edirsən. Anam atam rəhmətə gedəndə Allah ölənlərə özü rəhmət eləsin. Mən o vaxtı deməli sərbəst 7 mərasimi verəndən sonra mən sərbəst toya getmişdim. Bu 7 mərasimində bir məclis vardı. Yəni Tarkamansa məclisi idi. Mən getdim. Vay, gördüm mən özümlə bacara bilmirəm və gəlib toylarımı qaytardım. Nə qədər ki toylar vardı. Heç birinə gedə bilmədim. Və mən bax həmin o anda elə bir ki daha çox bildim ki, hiss elədim ki, aman Allah, bu nə böyük dünyaymış. Yəni am ya hər kəsə mənim anam kimi imanlı bir ana arzulayıram. Mənim ama anam kimi namaz qılıb oruç tutan bir ana arzulayıram və evladların elə tərbiyə eləyəcək bir ana arzulayıram və mən hamımızın ölənlərinə rəhmət qalanlarına can sağlığı arzulayıram. Təbiidir ki yenə deyirəm ki bu gün elə bir vaxtdır ki ana, vətən bunlardan ötürü ağlamağa da dəyər. Bunlardan ötürü insan həyatından keçməyə də dəyər. Bunlardan ötürü nə eləsən hələ də azdır. Təbii. Bir onu bilirəm. Düzdür. Mən razıyam. Mən doğrudan üzr istəyirəm. İstəməzdik kövrədək sizi. Doğrudan sürətin nə olduğundan xəbərdarsız siz idim. Siz inanın ki, mən sizə çox-çox sağ ol deyirəm. Məni bax bu səhər bax belə yaşatdınız ha. Mən sizə çox sağ ol deyirəm. Bax bunu, bu sürəti kim, yəni sadəcə olaraq verdi səfrə, mən sağ ol deyirəm. Çox sağ olun. Siz sağ olun. Siz sağ olun. Pəriş, bir dənə ifa gəlsin, zəhmət olmasın. Gəlsin. Gəlsin, elə qalmasın. Thank you.
Çok güzel ifaydı. Orada bir kent var uzakta. O kent bizim kendimizdir. Gitmesek de, görmesek de, o kent bizim kendimizdir. O kent bizim kendimizdir. Kendimi